Təvəkkülün çətinliyi bundadır ki, çalışmaqla yanaşı olsun. Təvəkkülün çətinliyi bundadır. Yoxsa hər tənbəl təvəkkül eləyərdi. Uzanardı yerində, deyərdi, ilahi, həll elə problemi. O təvəkkül eləməyə nə var? Din deyir, get həllinə bax, problem bir söz nədədir? Get məsələnin həlli üçün, çalış. Çalışanda da adamlar çıxır ortaya, vasitələr. O deyir, darıxma, mən həll eləyərəm, filan kəs deyir, filan. Bax, bu filan kəslər başlayır qabarmağa yavaş-yavaş, Allah yaddan çıxır. İndi gəl bunları uzlaşdır. O filan kəsə vasitə gözü ilə bax. Deyir, bir adam birinə desə, sən olmasaydın, mən həlak olardım, Allaha şərik qoşub. Hədisdə var. Ona minnətdarlıq elə, ona təşəkkür elə, amma təvəkkülü fəaliyyətlə uzlaşdırmaq ona görə çətindir ki, fəaliyyət zamanı qabağa vasitələr, çıxır vasitələr böyüməyə başlayır. Amma təvəkkül eləyən adam çox soyuqqanlıdır, gedib filan kəsin qapısına, vəzifəsidir getmək ona görə gedib. Vəzifəm getməkdir, getmişəm. Amma bu vasitədir. Buna, bilirsiniz biz nə qədər vasitələri qabardırıq, deyir, bu kişi həll eləməsə batdım. Bu bizi xarab eləyir, çaşdırır.